Azərbaycan ordusunun mövqeləri üç istiqamətdə atəşə tutulub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilir ki, iyulun 30-u axşam saatlarından başlayaraq 31-i gecə ərzində Ermənistan silahlı qüvvələrinin bölmələri dövlət sərhəddinin Gədəbəy və Kəlbəcər rayonları istiqamətlərində yerləşən Azərbaycan ordusunun mövqelərinə atıcı silahlardan intensiv atəş açır. Bundan başqa Rusiya sülh məramlarının müvəqqəti yerləşdirildiyi Azərbaycan arasındakı qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri ordumuzun Xocavənd rayonunun əmiranı yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeləri də müxtəlif çaplı atıcı silahlar və snayper tüfənlərindən atəşə tutub. Qeyd olunan istiqamətlərdə bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb.